Azərəkim, koronavirus pandemiyası biraz toyların qarşısını aldı, amma şükür Allah'a ki, artıq toylara icazə verilib və gənclərimiz artıq ailə qururlar. Bu çox bir yaxşı bir hadisədir, çünki toyların olması hər sahənin aktivliyinin olması deməkdir. Hər bir sahə bəlkə də elə toydan asılıdır, toylardan asılıdır. Və bugün biz sizinlə bir məsələni müzakirə eləmək istəyirik bir həkim olaraq. Bir insan tutaq ki, evlənir, gənclərimiz, kör təbi şəkildə evlənən gənclər də var. Mən cavanam, məndə heç nə olmaz kimi, belə deyək də, heç bir özünə diqqət etmədən evlənir. Amma siz bir həkim olaraq toy öncəsi kişilərə hansı məsləhətlər görərsiniz, hansı müayinələrdən keçsinlər və yaxud da necə maariflənməlidirlər olar? Çünki artıq bir həyata başlayacaqlar olar. Doğrudan da çox aktual bir mövzuya biz toxunuruq bugün, toy mövzusu. Toy mövzusu Azərbaycan mentalitetində həmişə, belə deyək də, araşdırılan, həmişə müəyyən mübahisələr doğuran, həmişə müəyyən, belə deyək, bu sahədə maraqlar yaradan bir mövzu olubdur. Burada da fikir vermək lazımdır ki, hər iki tərəf, yəni istər oğlan, istər qız tərəfdə normal münasibətlər fonunda yaransın ailə, ancaq yenə deyirəm, burada bütün kartları açmaq lazımdır. Nə mənada? Mən tibbi nöqtəyi nəzərdən deyirəm. Əgər başqa-başqa tərəflər bir-biri ilə qohum olur, yəni ki, bir-birini tanımırlar və burada biz bilmirik ki, oğlanın nəslində hansı problemlər var və yaxud qızın nəslində hansı problemlər var. Bunlar təbii ki, ilk devirdə o qədər də əhəmiyyət daşımasa da, sonraki devirlərdə müəyyən problemlər yarada bilər. Çox təəssüf ki, bəzi hallarda bəzi xəstəliklər ortaya çıxır ki, hansı ki bu xəstəliklərin qarşısını vaxtında alınsaydı, həmin o ailələr bunu yaşamazdılar. Ona görə ki, sonradan bu problemlərin ortaya çıxması həmin o yeni qurulan, hansı konkretləşdirə bilərik, hansı problemlər ortaya çıxır məsələn? Məsələn, mən deyim sizə, burada ilk növbədə yeni ailə quranlar mütləq şəkildə tibbi müayinədən keçməlidirlər. Bu tibbi müayinəyə hansılar aiddir? Bura ilk növbədə rezus faktorun aşkarlanması aiddir. Rezus faktor, yəni deməkdə məqsədim, yəni qanın xüsusi bir faktorudur ki, bu rezus faktor həm müsbət, həm mənfi ola bilər. Yəni ki, ola bilər ki, yəni deyirəm, birində müsbət, digərində mənfi olsun. Amma çox vaxt bunlar bir-birində müsbət-müsbət olur. Ancaq bəzi hallarda, 15-20% hallarda müsbət-mənfi olur ki, bu rezus konflikt sonradan müəyyən hamiləlik devrində müəyyən problemlər yarada bilər. Məsəl üçün. Digər məsələ spermoqrammanın analizidir. Yəni spermoqrammanın analiz olunmalıdır ki, biz bilək ki, bu gələcəkdə ata olacaq bu kişinin faizi nə qədərdir? Yəni onun spermasının faizi normaldırmı? Gələcəkdə onlar bir problem yaşamayacaqlarmı? Gələcəkdə bu ailənin övlad olmaq şansı varmı? Belə bir suallar var ortaya çıxır, hansı ki, bəzi hallarda bunu nəzərdən qaçırırlar. Yəni, bizdə isə belədir ki, evlənəndən sonra hər iki cütlük əsasən də qadına göndərirlər həkim yönəndən. Bizdə milli mentalitetə uyğun olaraq bəzən siz deyən kimi müəyyən məsələlərdə qadını günahlandırırlar. Qız tərəfi günahlandırırlar, sonradan bu müəyyən bir problemlər yaradır. Bəzən də müayinə vaxtı aşkar olunur ki, heç xanımda bir problem yoxdur. Sən demə, oğlanda sperman faizi aşağı idi və bunun da əmələ gəlməsində səbəb müəyyən bir infeksiyon amillər olub, hansı ki, bunu gənc yaşlarında həmin oğlan müalicə etdirsəydi, bununla qarşılaşmazdı. Deməkdə də əsas məqsəd ondan ibarətdir ki, biz gələcəkdə baş verən o fəsadların, o problemlərin qarşısını əvvəlcədən ala bilək. Dediyim kimi, sperman müayinəsi növbəti müayinələrdən biri olmalıdır. Bundan əlavə, mütləq şəkildə genetik xəstəliklərin müayinəsi. Yəni ki, ümumiyyətlə, yəqin ki, bizim tamaşaçılar da, bizə qulaq asanlar da yaxşı bilirlər ki, bəzi ailələrdə, bəzi nəsillərdə az da olsa biz rast gəlirik, müəyyən genetik xəstəliklərə məruz qalmış ailələr var ki, sonradan onlar bunun əziyyətini çəkirlər. Çünki vaxtında bunu bilməmişlər. Məsəl üçün, hemofiliya xəstəliyi, Down sindromu, Down xəstəliyi kimi ciddi xəstəliklərin adını çəkə bilərik ki, bunlar məhz nəsildə olan gen faktoru, yəni ki, xromosomlarda olan problem sonradan gətirib növbəti nəsildə belə bir ciddi bir problemi yaşatmışdır həmin adamlara.
Bunu da vaxtında bilinsə, o problemlər sonra yaşanmaz. Bu çox önəmli, çox vacib məsələlərdən biridir. Bir də ki, şübhəsiz ki, bütün cinsi infeksiyaların müayinəsi. Yəni, söhbət gedir veneroloji cinsi infeksiyalardan. Hansı ki, mən həmişə bu barədə danışıram. Xlamidiya, trixomonas, gonoreya, mikoplazma, ureaplazma, sitomegalovirus, siflis kimi ciddi xəstəliklər. Siflis demişkən, məhz yeni ailə quranların ilkin müayinəsində göstərişlərdən biridir siflisin yoxlanması. Çünki siflis o qədər, belə deyək, ciddi bir xəstəlikdir ki, o ilk aylarda özünü göstərməyə bilər. Bir neçə aydan sonra özünü göstərə bilər. Xanım hamilə qaldıqdan sonra özünü göstərə bilər ki, uşaq həmin o döl müxtəlif çatmamazlıqlarla doğula bilər. Bu da həmin ailənin faciəsinə gətirib çıxara bilər. Virusu eyni zamanda öz xanımına keçirir. Bəli. Məhz buna görə də. Mən deyərdim ki, yeni ailə quranlar birinci növbədə cinsi infeksiyaları yoxlatdırmalıdır. Mən dermatovenerolog, yəni dəri zöhrəvi həkimi olduğuma görə, androloq olduğuma görə bunu demirəm. Sadəcə olaraq mən bunu bilirəm ki, əgər orada hər hansı bir cinsi infeksiya olsa, həmin oğlandan o qıza keçəcəkdir. Və o keçsə, onların növbəti addımları, yəni ki, növbəti devirdə artıq xanım hamilə qalır və uşaq... Və bu, böyük bir faciəyə, böyük bir problemə gətirib çıxaracaqdır. Bunun qarşısını almaq üçün evlənməmişdən 1-2 ay qaba hər iki cütlük müayinə olunur. Dediyim kimi, rezus faktor, spermogramma, siflizin müayinəsi, bir də genetik xəstəliklər. Bunlar tam müayinə olunsa, həmin cütlük evlənib çox xoşbəxt həyat sürərlər və yaxşı da ailələri olar. Mən həkim kimi bunu məsləhət görürəm və eyni zamanda təbii ki, terapevtin, endokrinoloqun, kardioloqun da müayinələri tövsiyə oluna bilər. Çünki ola bilər ki, həmin şəxsin müəyyən digər terapevtik fonda müəyyən bir problemlər olsun, hansı ki bilmir. Amma bir check-up müayinə olunsa, bu həm onun özünə də bir xeyri olar ki, bu bilər ki, bunun hansı bir problemi var, həm də ki, gələcək ailəsini sağlam təməllər üzərində qurar.